Rusiya Müdafiə Nazirliyi Dağlıq Qarabağla bağlı məlumat yaydı. Dağlıq Qarabağda sutka ərzində bütün təmas xətti boyunca atəşkəsə əməl edilib. Xəbər veririk ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Rusiya Federasiyasının yaydığı məlumatda bildirilir ki, sülhməramlılar 27 məntəqədə gecə-gündüz müşahidə aparırlar. Bugün Ermənistandan Dağlıq Qarabağa 189, ümumilikdə 49.827 nəfər geri qaytarılıb. Bugünə kimi 551 hektar ərazi, 205,3 kilometr yol, 783 yaşayış binası, o cümlədən 25 sosial əhəmiyyətli obyekt partlamamış hərbi sursatlardan təmizlənib. 23.723 partlayıcı maddə aşkar edilərək zərərsizləşdirilib.